Çox cəsarətli oğlansan. Qızımızı istəməyə tək gəlmisən. Təşəkkür edirəm müəllim, minnətdaram. Çox sağ ol. Oğlum de görüm nə işlə məşğulsan? Mən müəllim belə təkəbbürlü kimi çıxmasın, mənim kiçik biznesim var. Kiçik dedikdə villalarım var. Mən onları gündəlik kirayə verirəm. Yəni mən sizin qızınızı şahzadələr kimi yaşadacağıma söz verirəm. Hə, bir də avtosalonlarım var 5-6. Maşallah. Çox sağ ol, minnətdaram. Bəs oğlum belə kişiyana deyirəm ki, bu dediklərini sübut eləyə bilərsən mənə? Eləyərəm. Bu su, bu da but. Sən nə tərbiyəsiz adamsan, özümə niyə tüpürsən? Vallahi Asaqqa uşaqlıqdan qalan travma deyə özümdən nasıl deyim? Nə travma, dur bas buraya buradan. Vallahi uşaqlıqdan yaddan çıxardamamışam. Bu mən Nə? Au, işte. Ay, sən nə mən tərbiyəsiz adamsan, mən sənə kişi bildim. Vallahi uşaqlıqdan qalan. Qız qız çölə hə buradan. Vallahi uşaqlıqdan. Mən qızımı istəyənə bax hə. Bu mən nə varsan hə? Asaqqa mən uşaqlıqdan. Nə uşaqlığa dur bas buraya buradan.